Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu yenə bir video ilə sizin qarşınızdayıq. Bildiyiniz kimi bizim bir sloganımız var. Gəlin, arzularımızı xəyala çevirməyək. Xəyallarımızı reala çevirək. Amma bildiyiniz kimi, bugünkü insanlar da bugün işini sabaha bıraxmağı həddindən artıq sevirlər. Və bir müddət üzərindən ötür, görürlər ki, yaşları keçib və bu səhərdə bəhanələr ürədirlər ki, bizim yaşımız ötüb, bizim yaşımız keçib, vaxtımız yoxdur, falan filan. Amma hər biri bildiyiniz kimi boş bir şeydir. Həyat qısadır, həyat gözəldir və həyatı istədiyimiz kimi yaşamaq lazımdır. Arzularımızı reala çevirmək lazımdır. Yəni, bugün işini sabaha bıraxmaq olmaz. Ay yeni il keçsin, başlayarıq yanvar ayından. Yanvar ayı başlayır, fevral ayıdır, ucu avtomatik olaraq semestr imtihanları başladı. Fevraldan sonra mart gəldi, martda Novruz bayramını yola verək başlayarıq. May ayıdır, iyundur, son zəngi yola verək başlayarıq. Lı ay gəldi, havalar istəyir, gedək biraz rayona, dənizə, ora-bura. Sentyabr ayı gəldi, qoy jurnallar yazılsın, cədvəllər, uşaqların cədvəlləri qurulsun, başlayarıq. Noyabr ayı gəlir, yenə semestr imtihanı, dekabr ayı gəlir, yenə də yeni bir yola verək başlayaq. Və ili öz bəhanələrimizlə yola verdik, getdik. Əzizləyirlər, qətiyyən bugün işini sabaha bıraxmaq olmaz. Yəni, o bəhanələrlə bunu yola verək, onu yola verək, bu yola verməsəz belə, siz başlasanız, o yeni il, o Noruz bayramı, o tətillər sizin heç vaxt işinizə mani olmayacaq. Əksinə, bir işin uzundan başlamış olasınız və sürətlə inkişaf edib həyatınızı müsbətdə doğru inkişaf edəcəksiniz. Sizləri də bizə qoşulmağa dəvət edirik. Ümumiyyətlə, həyatınızda heç bir işi sabaha qoymamağa dəvət edirik. Həyat qısadır, həyat gözəldir. Gəlin birlikdə öz istəklərimizin arxasında gedək. Hələlik.